Bismillahirrahmanirrahim. Salam, axşamınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan Respublikasının məktəblərində hicab qadağasına xalq etirazlarından sonra rəsmi Bakını təmsil edən hökumət adamları tez-tez İran İslam Respublikasını Azərbaycan Respublikasının daxili işlərinə qarışmaqda ittiham edirlər. Bununla əlaqədar diaspora üzrə Dövlət Komitəsi qərb ölkələrində dövlət büdcəsini hədərə verib güya ki diaspora təşkilatları adı altında yaratdığı qruplaşmaları İran İslam Respublikası səfirliklərinin qarşısına göndərib İranı söydürür. Nazim İbrahimovun komitəsindən iddialananları başa düşmək olar. Axı, siyonistlərin Azərbaycan Respublikasında ən yaxın əməkdaşı sayılan Diaspora üzrə Dövlət Komitəsinin əsas funksiyası İran əleyhinə fəaliyyət etməkdir. Amma rəsmi Bakı təmsilçilərinin tez-tez İranın Azərbaycan Respublikasının daxili işlərinə qarışmasına dair iddiaları heç də başa düşülən deyil. Bir tərəfdən hökumət və daha doğrusu təhsil nazirliyi hicabı məktəblərdə qadağan edib, digər tərəfdən isə Azərbaycan Respublikasının dindar xalqı buna etiraz edir və dindar xalq özü təqlid mərcələrinə müraciət edib, hicabın dini hökmünü öyrənib. Təqlid mərcələrimiz də hicabın Allah Taala tərəfindən vacib olduğunu bildiriblər. Nə xalqının sözünü, nə də ki din alimlərinin sözünü eşitmək istəməyən hökumət adamları isə səslərini başlarına götürüblər ki, ay haray, İran Azərbaycan Respublikasının daxili işlərinə qarışır. Bu yersiz iddianı irəli sürənlərin də əsas argumenti Beynəlxalq Səhər kanalında hicab məsələsi ətrafında baş verən hadisələrin işıqlandırılmasıdır. Belə olan halda sual olunur, hicab qadağasını Azərbaycan Respublikasının təhsil nazirliyi yoxsa İran dövləti Azərbaycan Respublikasında tətbiq edib? Olmaya hicab qadağasına etiraz edənlər də Azərbaycan vətəndaşları sayılmırlar. Bir də ki, Azərbaycan Respublikasının daxili işlərinə, onun siyasətlərinə qarışan dövlətləri hamı yaxşı tanıyır. Hamı yaxşı bilir ki, indiki zəmanədə Azərbaycan Respublikası siyasətlərində ABŞ-ın qolu nə qədərdir? Siyanist rejim bu respublikada cəryan edən hadisələrdə hansı hərəkətləri edir və hökumət strukturlarında və telekanallarda necə at oynadır? Rusiya hökumətinin Azərbaycan Respublikasında hökum sürən siyasətlərdə nə qədər sözü gedir? Atalar demişkən, görünən kəndə nə bələdçi? Bütün bunların aydın olduğu bir zaman İran İslam Respublikasının Azərbaycan Respublikasının daxili işlərinə qarışmaqda ittiham edib, hər gün İranın Avropadakı səfirlikləri qarşısında dövlət büdcəsini haram edən diaspora qruplaşmalarının məzhəkəli yığıncaqlarını təşkil etmək heç də rəsmi Bakıya başucalıq gətirməyəcəkdir. Əlbəttə, belə bir hərəkətin təşkil olunması da bir növ vacib imiş. Axı, bu həqir yığıncaqların təşkili ilə artıq hamıya bəlli olur ki, Azərbaycan Respublikası xalqının büdcəsini diaspora və lobbiçilik adı ilə kimlərin yedizdirməsinə sərf edirlər. Diaspora təşkilatları düz deyirlərsə, bəs necə olur ki, Dağlıq Qarabağın Azərbaycan Respublikasından qoparılmasına dair Minsk qrupunun hərəkətlərinə qarşı bir dəfə də olsun piket keçirməyiblər? Olmaya diasporaçılar Dağlıq Qarabağ məsələsində separatçı ermənilərin tələblərinin Minsk qrupu tərəfindən dəstəklənməsinin Azərbaycan Respublikasının daxili işlərinə qarışmaq olduğunu anlamır. Eləcə də Azərbaycan Respublikası xalqının milli sərvəti olan neftin, qazın qərb şirkətləri tərəfindən qarət edilməsi və siyanist rejimin istifadəsinə verilməsi necə olur ki, diasporaçıların heç vecinə də gəlmir? Diasporaçıların Azərbaycan Respublikası əsgərlərinin Dağlıq Qarabağda Azərbaycan Respublikasının ərazi bütövlüyü naminə deyil, İraqda və Əfqanistanda ABŞ-ın hərbi maraqlarına xidmət üçün ezam olunduğunu, bəs nə üçün Azərbaycan Respublikasının daxili işlərinə ABŞ-ın müdaxiləsi kimi qiymətləndirə bilmirlər? Daxili işlərində İranı ittiham edənlərdən danışıldı. İstər-istəməz, Misirdə Hüsni Mübarək diktaturasının Xarici İşlər Naziri Əhməd Əbu Qeysin də İrana qarşı oxşar ittiham irəli sürdüyü yadıma düşdü. Ölkəsində milyonluq etirazçı xalqı görməyən diktatorun xarici işlər naziri də məsələni İranın Misirin daxili işlərinə qarışmaqda ittiham etməklə çözmək istəyirdi. Maraqlı deyilmi?